Salam dəyərli izləyicilərim. Yenə qarşınızdayam, yalnız bizdən sahibi Bəhruz. Dəyərli izləyicilərim, biraz çox danışacağım həqiqətən, amma məntiqli danışacağım inşallah. Danışmamışdan qabaq inşallah çox müştərilər soruşur ki, məkan hardadır, nömrələr var. Dəyərli izləyicilərim, nömrə inşallah bax buradan belə aşağı gəlir. 050-487-3314 oxuyun. Məkandakı inşallah orada girəcəksiniz adres yazılan yerə. Orada basacaqsınız, konkret məkanın şəkilləri də gəlir qarşınıza. NZS-də yerləşir, 4 yolda və keçdik əsas məsələyə, dəyərli izləyicilərim, ay sizə qurban olun. Yəni, deməyimin məqsədi nədir? NZS-də artıq, bax, yenə deyirəm, dediyim sözdə şükür Allah əməlini tapır. Bax, Raboçda, yəni 8 Noyabr küçəsində artıq söküntülər gedir. Yəni ki, bu ərazilərdə söküntülər gedir. Mənim üstümə qurban olun, 30 mindən, 40 mindən gəlib, məndən 80 minlik, 90 minlik ev istəməyin. Yenə deyirəm, gedin maraqlanın istəyirsiniz. Lap böyük bir yerlərdən, yəni tanışınızdan, kimlərdənsə, buranın sotu neçəyədir? Mən deməyim, öyrənin sonra gəlin, xahiş edirəm. Mən də çətinliyin arasında qalıram. Amma yenə deyirəm, Respublikanın hər yerində, hara ürəyiniz istəyir, tapın verin. Kredit yoxdur. Bir dənə məndə xahiş edirəm. Kredit yoxdur. Bax, bunu burada deyirəm. Mənə kreditlə yaxınlaşmayın. Necə eləyə bilərəm? Məsəl üçün, 50 minli evdir. 50 minli evdə verə bilərsiniz 40 min, 45 minli izadı. 5-3 minlə danışmaq olar. O heç. Amma yəni belə 10 minlən gəlib, nə bilim, 50 minli ev, məndə elə bir şey yoxdur. Kredit yoxdur. Hə, dəyərli izləyicilərim. Burada da ki, 97-98% insan, yəni ki, qupçası yoxdur. Çex pasportla, texniki pasportla, Jekin damavoyla yaşayalım. Burada yəni NZS-də, OPD-də, Keçlədə. Yəni kupça çox adamda yoxdur. Dəyərli izləyicilərim, zəng edirsiniz, deyirsiniz ki, bunu atın, onu atın. Mən göndərirəm. Bir də üzr istəyirəm, amma yaxşılarından iraq. Elə görmüşəm ki, valla, yəni yaraşmır, həqiqətən də. Gəlir makrerlə, gedir, göstərirəm evi, şey edirəm. Sonra batsınla gəlir, onunla gəlir, evin yerini öyrənir, gedir, özü alır. Hə, belə bir şey olmur. Mən də gedirəm, tapıram axı sonra. Ayıbdır, valla ayıbdır. Yaraşmaz bizim Azərbaycan xalqının vətəndaşlarına. Yəni, yaxşısına aid deyil. Valla, əksər evlərimi görürəm ki, belə alırlar, amma necə yaşaya bilərsən? Yəni, o halallığı almadan, nə bilim. Nəysə, inşallah, dəyərli izləyicilərim. Bax, indi isə yenə deyirəm, Sabunçu ərazisində çox gözəl evlərimiz var. Dəyərli izləyicilərim, çox gözəl, çox əla, təmirli, yola yaxın, kupçalı da var, kupçasız da var, çox gözəl. Tələsin, tələsin dəyərli izləyicilərim. Düşmə variantdır. Sabunçuda bilirsiniz ki, bax, vağzal tərəfdə də var, yolun bu tərəfində də var. Hər bir tərəfində qəşəng evlərimiz var. Sabunçu ərazisindəki bilənlər bilir, qəşəng ərazidir. Həqiqətən. Yəni şəhərə yaxındır. Sonra Zabrat 1-də, Zabrat 2-də, adını çəkmirəm, hər tərəfdə Məhəmmədin özündə elə gözəl evlərimiz var. Paket kupçalı. Yenə deyirəm dəyərli izləyicilərim, əlaqə saxlayın, tələsin. Vallahi evlər qalmır. Və and olsun Allah, həqiqətən deyirəm. Bax, müştərilərlə bir də görmüşsünüz ki, küsmüşük bir-birimizdən. İb mən almalıydım o evi, deyirəm tələsin. Qalmır, həqiqətən. Bu burada oca beyni verənə kim o birisi 8 min sahib. Oca mərdik ki, ev mənimdir. So, 8 min atmışam, beyi vermişəm. Yəni belədir, xahiş edirəm dəyərli izləyicilərim. Bir daha qulluğunuzdayam, xidmətinizdəyam, deməyim bu qədər. Yəni inşallah tələsin, evlərimiz məhduddur, həqiqətən deyirəm. Tələsin, tələsin, bir daha tələsin. Oldu, qulluğunuzdayam, sağ olun.